Keysəriyyə əməliyyatı vaxtı miomanı götürmək olarmı? Hər birinizi xoş gördük, hörmətli xanımlar, bizi dinləyən hamilələr, ginekoloji problemi olanlar və s. Bu çox vacib mövzulardan biridir və istəyirəm ki, bütün hamilə xanımlar bunu və bütün qadınlar, hamiləliyə hazırlaşanlar bu mövzunu dinləsin. Çünki bu mövzunu hazırlamağıma son iki pasiyentimin keysəriyyə əməliyyatı zamanı uşaqlığını itirməsi səbəb olub. Yəni, həmin pasiyentlər gedib başqa həkimlərdə əməliyyat ediblər. Çünki tövsiyə etmişəm ki, əməliyyat zamanı İri miom düyünlərinə dəyməyək, bu təhlükəli ola bilər. Amma onlar qərar veriblər ki, əməliyyat zamanı mioma düyününü də götürsünlər. Və məhz bu səbəbdən də elə hər ikisi uşaqlığını itiriblər gənc yaşlarda və artıq ana olmaq kimi şanslarını da itiriblər bundan sonra. Nə üçün keysəriyyə zamanı mioma düyününə dəymək olmaz? Xüsusən də böyük ölçülü düyünlərə bu aiddir. Uşaqlığın əzələ qatına sirayət edən, əzələ qatına yayılan interstisial deyirik buna. İnterstisial düyünlərə keysəriyyə əməliyyatı zamanı toxunmaq olmaz. Bu, əgər kiçik bir subseroz düyündürsə, balaca bir xal şəklində üstdə olan, bəli, onları biz götürə bilərik əməliyyat zamanı, bu təhlükəsizdir. Amma iri düyünlərə dəyilməsi çox təhlükəlidir. Nə üçün? Çünki hamiləlik keçirən uşaqlıq hamiləlik dövründə qan damarları ilə çox zənginləşir. Bir plasenta inkişaf edir, xüsusən də miom düyününün altında bir plasenta yerləşibsə, həmin düyünün yerləşdiyi bölgə qan damarları ilə həddindən artıq zəngindir. Uşaqlığın özü qan damarları ilə həddindən artıq zənginləşir hamiləlik dövründə və zatən keysəriyyə əməliyyatı özü ilə qanaxma ilə müşayiət olunan, qan itirmə ilə müşayiət olunan bir əməliyyatdır, kifayət qədər ciddi bir əməliyyatdır və onun da üzərində hamilə uşaqlıqda bu qədər qan damarları ilə zəngin bir orqanda əlavə bir əməliyyatın aparılması, əzələ qatının kəsilib onun içərisindən böyük bir düyünün götürülməsi əksər hallarda kontrol edilə bilməyən qanaxmaya səbəb olur əməliyyat sırasında. Yəni, həmin qanaxmanı dayandırmaq mümkün olmur və bunu edən cərrah həkim məcbur qalır ki, həmin uşaqlığı artıq qadının həyatını xilas etmək üçün, yəni qadının qanaxmadan həyatını itirməməsi üçün çıxarmağa məcbur qalsın. Əksər qadınlarda bu baş verir. Ona görə bütün protokollar, bütün elmi mənbələr hamısı keysəriyyə zamanı, keysəriyyə əməliyyatı sırasında uşaqlıq üzərində hər hansı bir ciddi ikinci əməliyyatın aparılmasının əleyhinədir və bunu tövsiyə etmir. Nəinki mioma düyünü, hətta burada başqa əməliyyatlar da ola bilər. Məsələn, uşaqlıq ara kəsməsinin belə götürülməsini keysəriyyə sırasında məsləhət görmürük. Çünki bu ciddi qanaxmaya səbəb ola bilər əməliyyat sırasında və bu qanaxmanı kontrol etmək, saxlamaq mümkün olmur. Həmin o iki pasiyent də çox təəssüf ki, başqa həkimlərin sözü ilə gedib əməliyyat sırasında bu düyünləri götürdüb və uşaqlıqlarını itiriblər. Və üstəlik, hətta qanaxmadan savayı burada müəyyən infeksion risklər, yəni əməliyyat keçirmiş uşaqlığın sonradan infeksiyalaşması, peritonit verməsi və s. kimi fəsadlar çox-çox yüksəlmiş olur və söylədiyim kimi əksər qadınlar bu fəsadla baş-başa qalırlar. Təəssüflər olsun ki, həmin söylədiyim hamilələr bu əməliyyata gediblər, bu riskə gediblər. Əlbəttə ki, burada bunu edən həkimin, cərrahın da günah payı var. Amma yenə də bu mövzunu hazırladım sizlər üçün ki, əgər aranızda hamiləlik zamanı böyük miom düyünü olan xanımlar varsa, əsla və əsla keysəriyyə əməliyyatında həmin sırada o düyünün götürülməsi əməliyyatına getməyin. Eyb yoxdur, ikinci bir əməliyyata girin. Üzərindən bir il keçəndən sonra, 6 ay keçəndən sonra ikinci bir əməliyyata girin, o düyünü ayrıca bir əməliyyat kimi götürdün, sonra hamilə qalın, amma əsla və əsla keysəriyyə sırasında həmin iri düyünlərə toxunmayın.